timsah tək darıxırdı. Çaydan sahilə çıxdı. Dəvə quşunu görüb ona yaxınlaşdı. Dəvə quşu uzun taxta parçasının bir tərəfində oturmuşdu. Timsah quyruğunu taxtaların o biri başına qoydu. Dəvə quşu tapıltı ilə yerə düşdü. Timsah ona kömək yemək istədi. Dəvə quşu acıqla dedi. Nə yöndəmsiz sən? Bu uzunluqda quyruq olar. Məndən uzaq dur. Sonra isə hoppana-hoppana daşların üstü ilə çayın o biri sahilinə keçdi. Birdən timsah zürafəni gördü. Zürafə ağacda ərik yeyirdi. Timsah ona yaxınlaşanda zürafə var gücü ilə bağırdı. Yavaş ol da, ayağımı əzdin ki, bu boyda da ayaq olar. Zürafə bunu deyib çayın o biri tərəfinə keçdi. Timsahla pərt oldu. Kədərlə ətrafa boylandı. Gördü ki, kenguru ilə balası çiçək yığır. Timsah sevincək onlara tərəf gəldi. Kenguru qışqırdı. Ehtiyatlı ol. Amma gec idi. Timsah onların kül səbətini əzmişdi. Sən nə çobudsan, bu boyda da qarın olar. Bizdən aralı dur. Hirslənmiş kenguru balasını kisəsinə qoydu, daşların üstü ilə hoppanaraq çayı keçdi. Timsah əzilmiş güllərin yanında oturdu. O çox qəmgin idi. Heç kəs məni sevmir. Axı mən niyə bu qədər yöndəmsin sən? Bu fikirlər timsaha rahatlığı vermirdi. Birdən hava qaraldı, göy guruldadı, şimşək çaxdı, leysan yağmağa başladı, çay daşdı. Timsahı bəyənməyən dostlar çayın o biri sahilində qaldılar. Onlar əlacsız qalıb timsahdan kömək istədilər. Timsah dərhal çaya yaxınlaşdı. Bu sahildən o biri sahilə uzandı. Heyvanlar bir-biri onun üstünə çıxıb çay keçdilər. Kenguru dedi, çox sağ ol, əziz dost. Biz çox şadıq ki, sənin kimi ayaqları böyük, quyruğu uzun dostumuz var. Timsah gülümsədi, o çox xoşbəxt idi. Göydən 3 alma düşdü. Biri sənin, biri bətəyin bal arılarının, biri də nağıl oxuyanın.